Oktyobrun 24-də 1972-ci il təvəllüdlü Aras Həsənovun ölməsi barədə Nəsimi rayon prokurorluğuna məlumat daxil olub. Apa TV xəbər verir ki, bu barədə rayon prokurorluğu məlumat yayıb. Araştırmalarla 1963-cü il təvəllüdlü Səyavuş Abbasovun Nəsimi rayonu ərazisində aralarında yaranmış mübahisə zamanı Aras Həsənova bıçaqla xəsarət yetirərək qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Faqla bağlı Nəsimi rayon prokurorluğunda cinayət məcəllə sinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Səyavuş Abbasov şübhəli şəxs kimi də tutulub. Hazırda ibtidai istintaq davam etdirilir.